gördük Dünya TV'nin daimi izleyiciləri. Siz Dünya TV efirində fərqli verilişindəsiniz. Bugün də yenə hər zaman olduğu kimi fərqli verilişinə ictimaiyyətlə əlaqələrin inkişafı, ictimai birliyin təşkilatçılığı ilə baxırsınız. Yerləşdiyimiz bu gözəl məkan isə dəyişilməz olaraq qalır. Bura Bakı şəhərində yerləşən Melodiya Ailəvi İstirahət Mərkəzidir. Bu gözəl çəkilişdə hər zaman bizə dəstək olan Melodiya Ailəvi İstirahət Mərkəzinin rəhbəri Kamal müəllimə özlərinin təşəkkürlərimi bildirirəm. Çox sağ olsun, var olsun bizə hər zaman dəstək olduğu üçün. Əziz və hörmətli izləyicilərimiz, bugün də hər zaman olduğu kimi bir-birindən özəl və gözəl qonaqlarla sizin qarşınızdayıq. Kanalı çevirməyin, çünki hər zaman söyləyirəm, bugün də deyəcəm. Fərqlilər hər zaman fərqliyə baxarlar. Bugün də bura çox fərqli olacaq. Bir-birindən gözəl musiqilər, özəl qonaqlar məhz sizin evlərinizə qonaq gəlib. Verilişimizi qaçırmayın. Elə ilk öncə bugün bizim verilişimizdə siz canlı ifaları ilə fəyziyyat edəcək Halay qrupunu sizə təqdim etmək istəyirəm. Halay qrupu bugün sizə bir-birindən gözəl canlı ifalarla sevindirəcək və sizin evlərinizə xoş ovqat gətirəcək. Elə verilişimizin bu məqamlarında oradan mənə işarə edirlər ki, bizim verilişimizə gül göndəriblər. Hər zaman olduğu kimi, çünki fərqli güllər haradadır? Məhz fərqli verilişində, fərqli məkanlardan bizə hər zaman gül gətirirlər. Buyursun, gətirsin bizim güllərinizi. Çox sağ olun. Çox təşəkkür edirəm. Bunu da verin. Çox sağ olun, təşəkkür edirəm sizə. Əziz izləyicilərimiz, Dərya Gül Mağazası, rəhbəri Barat bəy, Sədərək Ticarət Mərkəzində yerləşir. Siz də gözəl günlərinizi, sevdiklərinizi sevindirmək istəyirsinizsə, bu gözəl və özəl gül buketlərini məhz Dərya Gül Salonuna etibar edin. Elə Barat bəyə özlərin təşəkkürlərimi bildirirəm. Bu gözəl çiçəklərlə bugün bizim verilişimizi bəzədiyi üçün çox təşəkkür edirəm. Əziz və hörmətli izləyicilərimiz, bugün elə çox dəyərli qonaqlarımız var. Bir-birindən dəyərli qonaqlarla sizin qarşınızdayıq. İlk öncə qonağımı dəvət etmək istəyirəm və təqdim etmək istəyirəm. Şair Publisist Azərbaycan Jurnalistlər Birliyi, Yeni Nəsr Jurnalistlər Birliyinin üzvü, Bədi Qiraət Ustası, Ustad Sənətkar Ali Media Mükafatı Lauriyatı Abdul Əskərli bugün bizim verilişimizin qonağıdır. Ona görə ki, əziz və hörmətli izləyicilərimiz bugün şeirdən, sənətdən danışacaq. Bugün məhz bugün fərqlidə olan qonaqlar da öz həyatlarını şeirə, sənətə həsr edilmiş adamlar olacaq. Verilişimizi qaçırmayın, elə Abdul Əskərlini dəvət etmək istəyirəm. Gözəl bir şeirlə sizin qarşınızda olacaq. Buyursun, gəlsin Abdul müəllim. Hoş gəlmişsiniz. Buyurun, söz sizdədir. Yadımdadır. Biz orta məktəbdə oxuduğumuz illərdə vətən haqqında tez-tez inşa yazılar yazardıq. Vətən ikinci anamızdır. Vətəni sevməyən insan olmaz. Haradan başlar vətən? O zaman bizə elə gəlirdi ki, vətən uzaq Sibirdən, Kamçatqadan, Moskvadan başlayır. Böyüyəndən sonra mənə məlum oldu ki, sən demə belə deyilmiş. Vətən dünyaya ilk dəfə göz açıb işığı gördüyün ata ocağından, o balaca komalardan başlayır. O müqəddəs ata ocağını, o balaca komanın kandarını sevmədən nə vətəni sevmək olar, nə də yurdu. Elə incə ruhlu şairimiz, Azərbaycanımızın dəyərli ziyalılarından olan Sahib Əliyev də bu suala poeziyanın dili ilə cavab verib. Görəsən, haradan başlayır vətən? Bir sual götürdüm mən bu şeirdən. Gördüm ki, bu vətən başlayır sənin torpağa
ilk dəfə düşdüyün yerdən, o yerdə tapırsan ilk azadlığı, işığı ilk dəfə orada görürsən, insanın həyata cığır saldığı o yerdən başlayır, o yerdən vətən. Sonra ucalırsan ulduza, aya, sonra yol alırsan günəşə bir baş. Harda göz açmışıq biz bu dünyaya, o yerdən başlayır bu vətən, qardaş. O yerdən başlayır bu vətən, qardaş. Elə buna rəğmən, mən ilk dəfə dünyaya göz açdığım müqəddəs ata ocağım olan Bilinə kəndinə, doğma yardımlı elimə, gözəlliklə diyar olan Masalın timsalında bütün cənub elinə salam olsun deyirəm və o taylı bu taylı Azərbaycanımız var olsun deyirəm. Sizlərə təşəkkür edirəm və sizin timsalınızda bütün yaradıcı heyətinə var olun deyirəm. Sağ olun. Təşəkkür edirəm sizə gəldiyiniz üçün, verişimizə qatıldığınız üçün. Buyurun, keçin yerinizi alın siz. Bu çiçəklər üçün də sizlərin təşəkkürümü bildirirəm. Bütün Azərbaycan xalqıma bir-birini sevməyi arzulayıram. Vətən deyəndə biz anamızı düşünək, vətən deyəndə bacımızı düşünək, vətən deyəndə bizim torpaqlarımızın keşiyində duran əskərlərimizi düşünək. Elə bu əskərlərə buradan, bu gözəl əskərlərimizə hər zaman olduğu kimi yenə salamlarımı çatdırıram, fərqli salamlarımı. Çünki vətən deyəndə ilk növbədə mənə elə gəlir ki, sərhəd bölgələri yadımıza gəlməlidir, önümüzə gəlməlidir. Çünki bugün vətən torpağını, vətənini, sərhədini qoruyan olmasa mənə elə gəlir ki, vətən də olmaz. Elə bizim vətən keşiyini qoruyan əskərlərimizə özlərin salamlarımızı çatdırıram. Sizi də, əziz və hörmətli tamaşaçılar, bugün verilişimizi qaçırmamağa çağırıram. Verilişimizdə çox özəl və gözəl qonaqlarımız olacaq. Elə verilişimizin bu məqamlarında mən Halay qrupun ifasında çox gözəl, möhtəşəm bir ifanı eşitmək istəyirəm. Buyursun bizim Halay qrupumuz. Sizin üçün gözəl bir ifa. Boyumuzun beni ince Azərbaycan gözəllər, Baytul gəlir arası da yoxsun alır.
Qadir bəy, çox təşəkkür edirəm. Vüqar bəy, çox təşəkkür edirəm. Çox gözəl bir ifa idi. Bizim indi Fərqlinin tamaşaçıları, izləyiciləri mənə elə gəlir ki, evdə toy büsat qurdu. Oynadılar. Vüqar solist, Halay qrupunun solisti. Qadir də rəhbəri, həm də Qadirlə Vüqar bərabər Halay qrupunun rəhbəridirlər. Siz də özəl günlərinizdə məhz bu qrupu dəvət edin. Buyurun, çox sağ olun, təşəkkür edirəm. Sağ olun, biz də təşəkkür edirəm. Buyurun. Mən keçim yerimə və o özəl və gözəl qonaqları dəvət edim ki, siz də baxıb evlərinizdə o qonaqları qarşılayasınız. Əziz və hörmətli izləyicilərimiz, indi sizə təqdim edəcəyim qonağımızı görüb sevinəcəksiniz. Çünki illərdir o insan sizin qarşınızda, o xanım sizin qarşınızda fərqli tamaşalarda, fərqli rollarla sizi sevindirir. Elə bizim dəyərlimiz, çox sevdiyimiz Azərbaycan Respublikasının əməkdar artisti Nübar Novruzova bugün verilişimizin qonağıdır. Xoş gəlmisiniz. Necəsiz? Sağ olun. Nübar xanım, buyurun, əyləşin. Buyurun. Buyurun, əyləşin. Əziz və hörmətli izləyicilərimiz, növbəti bütün həyatını deyərdim ki, məhz sənətə həsr etmiş canlı karifeyimiz, teatr və kino aktyoru, xalq artisti, prezident təqaüdçüsü, çox sevdiyimiz, çox hörmət etdiyimiz Tariyel Qasımov bugün verilişimizin qonağıdır. Buyursun, Tariyel müəllim gəlsin. Xoş gəlmişsiniz, Tariyel müəllim. Necəsiniz? Sağ olun. Buyurun, siz də əyləşin, Tariyel müəllim. Xoş gəlmişsiniz. Əziz və hörmətli izləyicilərimiz, bugün çox fərqli bir müğənni qonağımız var. Sevilən, seçilən səsi ilə, xanım xatınlığı ilə hər yerdə seçilə bilən, fərqlənə bilən, gözəl səsi ilə hər kəsi feyziyab eləyən Tünzalə Rizabəyli bugün verilişimizin qonağıdır. Buyursun, Tünzalə xanım gəlsin. Xoş gəlmişsiniz siz də. Sağ olun, xoş gördük. Buyurun, əyləşin Tünzalə xanım siz də. Əziz və hörmətli izləyicilərimiz, qonaqlarım yerini aldı. İndi də söhbətlərə başlayacağım. Verilişimizi qaçırmayın. Siz Dünya TV efirində fərqli verilişindəsiniz. Mən öncə bu çiçəyi buradan götürüm. Ona görə ki, əziz və hörmətli izləyicilərimiz, çiçəyin qarşısında çiçək solar məncə. Ona görə burada qoyum. Bizim gözəl çiçəyimiz buradadır. Təzə tər çiçəyimiz. Ona görə də mən o çiçəkləri orada qoymalıyam ki, bizim çiçəklərimizin qoxusunu ala bilim. Xoş gəlmişsiniz. Tariyel müəllim, Nübar xanım, buyurun. Bizim dəyərli izləyicilərimizlə siz də salamlaşın. Bu dəvət çox gözəl bir günə təsadüf edir. Yəni, bayramlar ərəfəsindədir. Ələ xüsusda üç dənə gözəllərin arasındayım mən. Daha bu yaşda bundan böyük qiymət ola bilmir. Tariyel, mən bugün cənnətdəsiniz. Sən zarafat elə. Doğrudan elə. Doğrudan cənnətdəyəm. Çünki həm. Yəni, demək istəyirəm ki, bu Dünya TV mənim üçün doğmadığım. Bizim bu veriliş, fərqli verilişi doğrudan da bütün verilişlərdən fərqlənir. Özünün qonaqlarından, özünün bəzi elə materiallar var ki, o biri televizorlarda olmur ona. Sonra özünün aparıcısı ilə ki, gözəl xanımdır, Anfisə xanım, belə. Yəni, çox minnətdarım. Sağ olun ki, dəvət eləm. Çox sağ olun, Tariyel müəllim. Borcumuzdur bizim. Buyurun, Nübar xanım. Sözü verirəm Nübar xanıma. Sözü. Respublikanın əməkdar artisti, lap bu yaxından sənətkar ordeni ilə təltif olunan bizim gözəl xanımın çox böyük sənətkardır. Ən gözəl rolları da bəyənəndə, onu da deyim. Həm də Nübar xanımın qadının yaşını deməzlər. Niyə deməzlər? Gizlətmir bu yaşını. Yoxsa? Yox, belə götürəndə 30 yaş olur, amma 60-dır da. 60 yaşınızı təbrik edirik. Bizim də sizə çiçək hədiyyəmiz var. Çiçək hədiyyəmiz var. Biz sizi təbrik edirik.
Çox öpürəm sizi. Sağ olun. Bağırma basıram. Neçə-neçə illərə çatasız. Çox sağ olun. Çox sağ olun. Sağ olun. Çox sağ olun. Nübar xanım, bir daha təbrik edirik sizə. Bütün Fərqlinin komandası adından günə-gün olsun ki, 100 yaşına yığışaq inşallah. İnşallah. Çox sağ olun, təşəkkür edirəm. Bizi mən birinci dəfədir sizin kanalda. Bəli, birinci dəfədir. Sağ olsun Taryen müəllim. Başqa bir yerdə çəkilişim var idi. Dünən Taryen müəllim dedi ki, bəs gəl də bura, bizi dəvət ediblər. Bilirsiniz də, biz Taryenlə teatra ilk addım atdığım gündən dostam. Mən də həmişə dostluğa sadiq olan bir insanam. Çünki Taryen müəllim özü dostluğa sadiq, böyük şəxsiyyətdir. Mənim böyük onun şəxsiyyətinə hörmətim var. Aktorlarımızın içində demək olar ki, ən birinci mənim dostum Taryen müəllimdir. Və onu mən xətrini çox istəyirəm. O gecə yarısı da çağırsa, desə ki, mənim belə bir yerdəyəm, belə bir ya, Allah eləməsin, çətin deyəm. Yoldaşım da bilir ki, mütləq onun dalınca gedərik. Yeni o yüzden o dəvət elədi, onun sözünü yerə salmadım. Gəldim və gəldim sizin kimi gözəl bir insanla da tanış oldum və belə gözəl insanlarla da çox təşəkkür edirəm. Siz deyirsiniz ki, qadının yaşını demək olmaz, amma mən qeyd edeyim ki, mən çox qurur vericidir ki, mən bu yaşı tamamladım. Bu 60-a gəldim. Bilirsincə, mən hər zaman deyirəm, çox qəribədir. Allah Taalanın bu mənə olan bir hədiyəsidir ki, bu yaşı, bu ömrü mən yaşamışam. Mənalı, keşməkeşli, yəni çox əzablı yollar keçsəm də o yolların özündə mənadır. Bilirsiniz, Allah hərdən deyirəm ki, bəlkə də bir qız övladıma ya anama bəxşiş edib bu ömrü mənə ki, onlar tək qalmasın. Şükür illahə, dediyim kimi Allah Taala bu hədiyəni mənə verdi. Bu ömrü yaşadıq. Mən də bugün şükür edirəm ki, Nibar xanım, o 60 yaşın tamam olmuş bir ərəfədə bizim Fərqlidəsiniz. Elə Fərqlinin fərqliliyi də bundadır ki, fərqli anları məhz burada yaşayırıq. Bir daha xoş gəlmişsiniz bizim... Amma gəlin düzünü deyək ki, 60 yaşı var, amma 60 yaş vermək olmaz axı buna, indi öz aramızdır. Bir də Taryen müəllim, mənim yadımdadır ki, biz Tünzalə xanım da bizim dəyərli sənətçimiz. Çox şadır. Mənimiz buradadır, Abdul müəllim buradadır, indi hər birinə söz verəcəm. Mənlə razılaşar ki, bizim o zamanlarda, hər zaman məsələn, tamaşa deyəndə, kino deyəndə bizim ilk öncə yadımıza Taryel Qasımovla Nibar xanım gəlirdi həmişə. Yəni ona görə mən çox bugün fəxr edirəm ki, sizlər bərabər bugün verilişimizdəsiniz. Bir daha xoş gəlmişsiniz. Abdul müəllim salamlaşdınız. İndi bizim dəyərli Tünzalə xanım salamlaşmayı bizim dinləyicilərimizlə, izləyicilərimizlə salamlaşsın. Buyurun Tünzalə xanım. Bəli, çox sağ olun Anfis xanım, məni bu verilişə dəvət elədiyiniz üçün. Mən Dünya TV-nin bütün əməkdaşlarına təşəkkür edirəm və tamaşaçılarımıza salamlar deyirəm. Bugün əziz və hörmətli qonaqlarımız Taryen müəllim. Bugün biz, mən öncə bizim dəyərli izləyicilərimizə dedim ki, bugün şeirdən, sənətdən danışacağıq. Ona görə mən sizi dəvət etdim. Şeiri, sənəti olan insanları. Şeir deyən burada. Nibar xanım, bugün mən elə söhbətdən çox şeirə, musiqiyə söz verəcəm. Çünki bugün sizlər buradasınız ona görə. Buyurun, bir gözəl bir şeir. Mən küsüb gedirəm. Qoy hamı qalsın. Mən küsüb gedirəm. Bu yer üzündən. Qoy dərdim anama qalsın. Qoy balam küssün üzündən. Dünya ucuz saydı, ya baha bildi. Nə satan tapıldı, nə alan məni, nə Allah dünyaya bağlaya bildi, nə atam, nə anam, nə balam məni. İlahi, səndən də sınıb ürəyim, məni küstürənin yekəsi sənsən. Dünyanın ən uzaq, ələ gəlməyən, boğazdan keçməyən tikəsi sənsən. Mən sənin yanına uça bilərdim.
uçmuram. Beləcə küsüb gedirəm. Mən sənin sirrini aça bilərdim. Açmıram. Sakitcə susub gedirəm. Yandırıb gedirəm bu vərağı da. Bu şeirin külünü kim oxuyacaq? Söndürüb gedirəm bu çırağı da. Məni qaranlıqda itirmə ancaq. İlahi, güssəm də səninəm yenə. Gözün axıracan üstümdə olsun. Bu sonsuz dünyanın son nöqtəsinə gedib çıxanacan üstümdə olsun. Orada dünyanın lap qırağında, bir nəhəng boşluğun lap qabağında oturub dincimi alaram biraz. Boşluğa sallaram ayaqlarımı. Uşaq tək yellərəm ayaqlarımı. Uşaq tək sevincə yolaram biraz. Bir ölüm işığı gəzər üstümdə. Boşluqdan səs gələr. Yubanma, tez gəl. Sənə çoxdandır ki bu yer üzündə hər şey maraqsızdır ölümdən özgə. İlahi, gəlirəm, eşit səsimi. Kimsəyə ümid yox, sən ovut məni. Bu nəhəng boşluğa attım özümü. Sənə arxayınam, özün tut məni. Özün tut məni. Nübar xanım, çox sağ ol, çox təşəkkür edirəm. Çox gözəl bir ifa. Nübar xanım, düzdür, şeir deyənlər çoxdur. Mən özüm yeganə Azərbaycanda axtıyorum ki, şeir deyə bilmirəm. Amma şeir deyənləri yaxşı ard eləyə bilirəm. Kim necə şeir deyir? Nübar xanım adicə şeir demir. O şeirlə yaşayır. Gördüyünüz kimi. Elə bil bir aktrisanın ya bir aktyorun monoloqudur ya teatrıdır. Bax belə şeir. Bəncə də çox elə bil insanı o şeir hansısa bir aləmə çağırdı. Elə şeir söyləyə bilmək də budur. Yəni sənət budur. Tünzalə xanım da bu gün bizim verilişimizin qonağıdır. Musiqisi ilə gəlib. Tünzalə xanım, sizin şeirlə aranız necədir ümumiyyətlə? Yox, mən şeir deyə bilmirəm, amma şeirləri sevirəm. Şairimiz, publisistimiz bugün buradadır. Sizin bəlkə bir ifanızı eşidək. Bugün Allahın qismətidir ki, məqam düşdü ekran qarşısında əyləşən milyonlarla soydaşlarımızı, ata-anamı və ata-anam qədər mənə doğma olan müəllimlərimi və ustadımız, dəyərli dostum Mehman Mayılxanlı buradan salamlayıram. Və milli mənəvi dəyərlərə söykənən müqəddəs bayramımız olan Novruz bayramı münasibəti ilə bütün xalqımızı təbrik eləyirəm. Qoy bütün günlərimiz bayram əhval ruhiyyəli olsun və hər gün toyda toya uyğun repertuar seçsək də verilişinizin adına uyğun fərqli proqramla bugün iştirak eləmək istədik və növbəti şeirimiz gəlsin. Deyilənə görə Kəvənin tikintisi zamanı şeytan öz cildini dəyişib tikintidə iştirak edir. Fürsət tapıb ora bir daş da qoyur. Tikinti başa çatdıqdan sonra müqəddəs Peyğəmbərimiz Məhəmməd Salavatullah bunu bilir. Kəvəni söküb təzədən tikmək istəyir. Bu zaman Allahdan nida gəlir ki, dəyməyin. Bura imanlı mömin bəndələrlə yanaşı, şeytanla yoldaşlıq edən, şeytani əməllərlə məşğul olub mənim bəndələrimi incidənlər də gələcək. Azərbaycanımızın, poeziyamızın parlaq simalarından olan dəyərli şairimiz Fikrət Qoca da bəlkə elə buna görə yazırdı.
Yuxumda həccə getmişdim. Son arzuma çatırdım. Əllərimdə daşlar vardı. Şeytana daş atırdım. Birdən ətrafa boylandım. Daş atmaqdan daşındım. Şirin yuxumdan oyandım. Öz-özümə düşündüm. Nə fərqi var? Yuxu, gerçək. Mən şeytana daş atıram. Hardan bilim, atdığım daş gedib kimə dəyəcək? Bəlkə elə bir dostuma, əzizimə dəyəcək. Bəlkə elə qaydacaq laf özümə dəyəcək, öz sözümə dəyəcək. Şeytana milyon milyon burdan daş atan gəlib. Bəzi zəvvarlar bura içində şeytan gəlib. İşlətdiyi insanları quduz kimi dalayan, kimsəsizlər var yoxunu çalan, çapan, talayan, özündən böyüklərin ayağını yalayan, hacı olmağa gəlib, şeytana daş atacaq. Hara qaçsan, o daşın gəlib sənə çatacaq. Bu qədər hacı varsa, hər hacı qonşusunda çörək möhtacı varsa, bu ac yalavacların səndə əlacı varsa, şeytana daş atmağa həccə niyə gedirsən? Burada şeytana daş at, bir bədbəxti sən yaşat. Sənin terror tələndə neçə insan ölürsə, günahsız insanların qanları tökülürsə, buna sevinməyinə şeytan baxıb gülürsə, daşı kimə atırsan, kimə? Ərəb baharı deyib bir-birini qıranlar, cavanı, ağ bir çəyi öldürən, yandıranlar sonra həccə gedəcək, şeytana daş atacaq. Orada rəhimdil olub, biraz yavaş atacaq. Şeytan orada deyil ki, şeytan bizdə, sizdədir, şeytan içimizdədir. Qəzəblənib coşanda, hirsin aşıb daşanda, elə bil ki, həzdəsən, öz kininə bir daş at. Ziyafətlər verəndə, aşıb daşan süfrəni aclar yenidən görəndə, elə bil ki, həzdəsən, o gününə bir daş at. Mənəmliyin coşanda, elə bil ki, həzdəsən, öz önünə bir daş at. Dilin, dinin nə fərqi? İnsan, Allahdan çəkin, yaşa bir insan təkin. Bu dünyadır rəng və rəng, adamlardır növ və növ. Əsl insan tək-təkdir, eləsi var yanında yazıq şeytan mələkdir. Həc qismət olsa mənə, bir zaman getsəm əgər, qorxaram daş atmağa, bilmirəm kimə dəyər, bilmirəm kimə dəyər, bilmirəm kimə dəyər. Dur müəllim, çox sağ olun. Çox təşəkkür edirəm. Azərbaycan poeziyasının parlaq simalarından olan xalq şairimiz Fikrət Qocanın Yuxumda həccə getmişdim. Bəli. Allah sizə can sağlığı versin. Biz çalışaq ki, o şeytana hər zaman qalib gələk. Vəsvəsəyə oymayaq. Yaxınlarımızı, sevdiklərimizi hər zaman sevindirək. Şeytana daş atmaq üçün yolları, saatları sərf etmək o qədər də önəmli deyil. Saat da, yol da insanın qəlbindədir. Siz öz içinizdən şeytana daş atın. Şeytana daş atmaq içə heç bir zaman gec deyil. Elə bu məqamdan, bu dəqiqədən başlayın. Mələklərlə bir yerdə olun. Elə bugün bizim verilişimizin qonaqları da həyatını şeirə, sənətə sərf eləmiş insanlardır. Hər zaman mələklərin yanında olan insanlardır. Hər zaman sizin evlərinizdə
mələklər olsun. Sevəsiniz, seviləsiniz. Elə verilişimizin bu gözəl məqamlarında bizim dəyərli müğənnimiz Tünzalə xanımın ifasında gözəl bir musiqi eşidək. Yollarında bitip kaldım döngesinle geçip kaldım tenha kaldım yetim kaldım ben gözledim sen gelmedin gece küstü
Xanımlar və cənablar, yeni ili yeni mənzildə keçirmək arzusundasınızsa, seçiminiz Xırdalan şəhəri Heydəliyev prospekti 263-də yerləşən Nuray Haus MTK olsun. İnşa olunmuş 16 mərtəbəli kompleksimizdə 1-2-3 otaqlı mənzillər sizi xəyalınızdakı evə qovuşdurub rahatlığınızı təmin edər. Nuray Haz MTK sərfəli qiymətlərlə, faizsiz 2 illik kreditlə, ilk il ödənişi 30% olmaqla sizə yeni ev almaq şansı yaradar. Diqqət, Nuray Haz MTK yeni il ərəfəsində sərfəli güzəştlərlə sizin yolunuzu gözləyir. Yeni evlənməyə hazırlaşan cütüklər, gözəl günlərinizi Nuray Haz MTK-da reallaşdırmağa dəyər. Nuray Haz MTK almağa, yaşamağa dəyər. Otaq qapılarının seçimi zamanı ilk əvvəl qapının hansı üslubda olmasına qərar vermək lazımdır. Klassik qapılar və ya modern qapılar. Xırdalanda yerləşən bizim salonda siz müxtəlif çeşiddə, müxtəlif rəngdə, müxtəlif stildə, müxtəlif ölçüdə, müxtəlif materiallardan hazırlanmış, xarici istehsalı olan ev qapıları arasından özünüzə ən münasib olanını seçə bilərsiniz. Klassik otaq qapıları sadəcə otaqlar arası sədr rolunu oynamır. Onlar həm də interyerin əvəz olunmaz bir parçasıdır. Ona görə də otaq qapılarının sifarişi zamanı materialların keyfiyyətinə xüsusi nəzarət etməlisiniz. Bina, ev, ofis, villalarınızın qapılarını bizdən alın, yüksək keyfiyyətdən razı qalın. Odur ki, yolunuzu düşünmədən Xırdalanda yerləşən ev qapılarından salın. Çox möhtəşəm bir ifa idi. Çox sağ ol, təşəkkür edirəm sizə. Sağ olun. Amma Tünzəli xanım, mən çox istərdim ki, heç bir xanım gəlmədi sözünü işlətməsin. Hər zaman gəldi desin, gözü yolda qalanların sevgililəri gəlsin, qovuşsun, xoşbəxt bir həyat yaşasınlar. Çünki insan həyatda hər zaman istəyir ki, sevdiyi insan onun yanında olsun. Çünki sevdiyi insanla bərabər olanda həyat daha gözəl olur. Hər kəsə buradan bütün izləyicilərimizə, tamaşaçılarımıza hər zaman sevdiklərinizlə bərabər bir ömür arzulayıram. Bir daha keçmiş bayramlarınızı təbrik edirəm. Hər zaman, hər gününüz bayram içində keçsin. Bütün Azərbaycan xalqı üçün bu il Novruz uğurlu və dəyərli keçsin. İnşallah ki, bu gün ilki Novruzumuzu biz gələn Novruzumuza qədər Qarabağ torpaqlarımızı geri alacağıq və bizim gözəl çəkilişlərimiz məhz Qarabağ torpağında edəcək. İnşallah, mən buna inanıram. Çünki dövlətimizə güvənirəm. Dövlətimizin gücünə və ordumuza güvənirəm. İnşallah. Çox sağ olun. Tünzəli xanım. Siz də sağ olun. Mən də təşəkkür edirəm bir daha. Bayaq da dedim. Anfisa xanım, çox sağ olun mənə dəvət elədiyiniz üçün. Yəni, mən uzun illərdir ki, Azərbaycandan uzaqda olmuşam. Biraz ola bilər, yaddan çıxmışam buralarda. Sağ olun. Amma fərqli olduğunuz üçün bugün gəlib fərqliyə çıxmışsınızsa, demək ki, bundan sonra da inşallah hər şey yaxşı olacaq. Sizə də uğurlar arzulayıram. Biz qonaqlarımıza söhbətimizi davam edək. Əziz və hörmətli izləyicilərimiz, siz Dünya TV efirində fərqli verilişindəsiniz. Göründüyü kimi, bugün burada çox gözəl musiqilər, şeirlər, gözəl sənətkarlarımız burada, hər şey yaxşı gedir. Elə dəyərli sənətkarımız Tariyel Qasımova, özlərin təşəkkürümü bildirirəm ona görə ki, gəldi orada bizimlə rəqs elədi, bizi rəqsə dəvət elədi. Çox sağ ol, Tariyel müəllim, bu özəllik üçün, bu gözəllik üçün sözlərin təşəkkürümü bildirirəm. Sizin kimi bir insanla rəqs eləmək çox böyük şərəfdir. Çox sağ olun. Siz çox sağ olun ki, etiraz eləmədiniz. Tünzəli xanım, çox sağ olun Tünzəli xanım. Tariyel müəllim, elə yeri gəlmişkən sizə belə bir sual vermək istəyirəm. İkinizə də, yəni hər ikiniz sənət aləmində artıq sözünüzü demiş sənətkarlarsınız.
ən sizin üçün ən çox dəyərli tərəf müqabiliniz kim olub? Yəni bütün çəkdiyiniz rollarda, sənət aləminizdə. Hə, bəli. Əlbəttə aktyor üçün ən birinci səhnədə oynamaq üçün onun yaxşı tərəf müqabili olmalıdır. Yəni o tərəf müqabil həmin aktyoru başa düşməlidir. Olur da səhnədə birdən söz yaddan çıxa bilər və yaxud hansısa mezan yadından çıxa bilər. Yaxşı tərəf müqabili o saat onu düzəldir, onun səhvini, amma tamaşaçılar bunu hiss eləmir. Mənim həyatımda mənim ən gözəl tərəf müqabillərim Nübar Novruzova burada olduğu üçün demirəm bu, Xuraman rəhməti Hacıyeva, Zemfirə rəhməti Əliyeva, Frəngiz Şərifova, sonra sən deyim, yəni mənim tərəf müqabillərim, ən yaxşı tərəf müqabillərim, yəni amma kişilərdən Yusuf Vəliyev kimi dahi bir sənətkar, yəni ən çox, yəni sizi illər uzun bir yerdə bərabər çalışmışsınız, Nübar xanımdan bəri. Ona görə bu sualı vermək istəyirəm. Sizin ən çox yadınızda hansı xatirə qalıb Nübar xanımdan? Bugün onu düşünəndə sakitcə belə durursunuz və gülümsəyirsiniz yəni. Nübar xanım, bayaq dediyim kimi, oyunla oynamaq çətindir. Nəyə görə? O zəif aktyorlar üçün çətindir. Çünki Nübar xanım elə oynayır ki, o görünməz olur, itir batır onun ifasının yanında. Amma Allah şükürlər ki, mənə belə gəl ki, mən itib batmamışam. Çox layiq tərəf müqabili olmuşam onun üçün, doğrudan. Yəqin itib batmamışsınız ki, bugün buradasınız. O da yaxşı, çox doğrudur. Bizim çox gözəl tamaşalarımız var. Televiziyada çəkilib, qızıl fonddadır o televiziya. Yəni, bizim belə bir tamaşamız var, unudulan adam. Nazım Hikmətin unudulan adam. Və orada, yəni, Nübar xanımla biz sevişirik də, sevgi səhnəsi də orada. Və orada o rol mənim üçün balacadır. Nübar xanım orada baş rollardan biridir, amma mən epizodik roləm orada. Nübar xanımla mənim səhnəm var bir dənə. Sonra bu tamaşa televizorda gedəndən sonra, Lütfü Məmmədbəyovun quruluşunda idi bu tamaşa. ASTV-də o vaxt bir dənə televizor var idi də bizdə, Azərbaycan televiziyası. Və sonra Lütfü müəllim mənə zəng elədi, sən demə, Nübar xanıma da zəng eləyib, mənə də zəng eləmişdi. Deyir, ay tarih, o baş rollar qalıb bir tərəfdə, bütün tamaşaçılar mənə zəng eləyirlər də, tanıdığı adamlar zəng eləyirlər ki, Nübar xanımla Tarel Qasımovun səhnəsi nə gözəldir, insanları deyir, ağladır da, həm də valih eləyir belə, həqiqətən elədir. Amma halbuki, məsəl üçün, o roldan da böyük rollarım olub, Kleopatra, Duel və s. adlarını çəkmirəm. Amma hər kəs görən kimi bu tamaşanı deyir və Tariyelə, məsəl üçün, başqa aktör adı çəkilmir, deyir Tariyel Qasımovla. Tariyel mənim danışdıqca elə bil ki, gözümün önündə bir pərdə idi. Elə bil ki, yer əsirdi, pərdə belə vurdu, apardı və pərdənin o yüzündən bütün o keçmiş hamısı gözümün önündə cəmləndi. Mən analıq məzuniyyətində oldum və Tariyel mənim gəldi evdə mənə çıxartdı. Dedi ki, Nubar xanım, mən istəyirəm sən həmişə mənimləsən, mənim yubileyim 65 yaşı olurdu, oynayasın. Dedim, o Tariyel mənim 45 yaşım var, mən 17 yaşında qızı necə oynayım? Dedi, yox, oynayacaqsan. Qalanın da özü deyər. Biz o tamaşanı oynadıq, inanın, zal necə alqışlayırdı. Və bayırda insanlar nə qədər dayanırdı. Buradan fürsətdən istifadə edəyim, Azər müəllimə öz təşəkkürümü bildirim, Nazirliyimizə öz təşəkkürümü bildirim ki, bizim gənclərə mükafatlar verdi və mənə Azər Paşa Fəxri Döyüş nişanını, sənətkar nişanını, əsl sənətkarlığı təsdiqlədi. Bəli, verdi. Ona görə də təşəkkür edirəm, çox sağ olsunlar. Bilirsiniz necə, biz sənət insanlarına nə lazımdır? Aktyorun suyu, çürəyi onun obrazlarıdır, alqışıdır, gözəl sözdür, bir dəstə güllüdür. Mən də onu deyə bilərəm ki, Nübar xanım dedi, sən həmişə mənimləsən. Bu, analıq məzuniyyəti idi. Mən Dağıstanda işləyirdim, Dərbənd teatrını açmışdım, orada işləyirdim, milyar mıydı. Sonra teatra artıq orada o teatrı yoluna qoydum, gəldim bizim teatra. Və mənim öz 65 illik yubileyimlə əlaqədar mənə Mədəniyyət Nazirliyi dedi ki, hansı tamaşanı istəyirsən de, biz repertuara salaq teatrda və oynayın. Mən dedim, sən həmişə mənimləsən. Dedim, Nübar, gəl,
sən həmişə mənimləsən də, mən istəyirəm sən Nargilən oynayasın, mən də Həsən Zadəni. Dedi, ay Tori, mən 45 yaşım var, sən nə danışın? Dedim, yox, sən onu oynayacaqsan, mən sənə inanıram. Teatrda gəlib direktora deyəndə, dedi, sənin başın xarabdır, deyirəm, nədir? Deyir, Nubarın neçə yaşı var, bilirsən, deyirəm, bilirəm, 45. Bəs 17 yaşında qız daxı bu. Dedim, Kemal, direktora, dedim, Kemal, o oynayacaq, mən inanıram Nubara. Həqiqətən, Nubar o qədər güclü aktrisadır ki, qoca qarını da oynayır, cavan qızı da. İnanın mənə, tamaşa qutarandan sonra neçə dəfələrlə bizi bir yarım saat yalan olmasın əl çalıblar, yəni buraxmırlar. Öz də əsas buna görə idi, mən onu da deyim də, yəni direktor və başqa adamlar, hətta bunun özünə də demişlər, ay Nübar, sən o yaşdasan, sən onu nətər oynayacaqsan. Gəlib hamısı bizdən üzr istəmişdilər, hamısı, ki biz yanılmışıq. Bilirsiniz, o nədən irəli gəlir? Çünki insan 60 yaşda da ola bilər, 70 yaşda da ola bilər. Yaş önəmli deyil mənə görə. Əsas odur ki, insanın ruhu cavan olsun. Yəqin o ruhda özünü hiss eləyib. Dərin müəllim, qoy bir kimsə eşitməsin. Qorxulu bir sir deyirəm. Çoxdandır ki, bir arzum var. Oğru olmaq istəyirəm. Oğru olmaq istəyirəm. İnsanların arasından əqidəsiz adamları, vicdanını pula satan nadanları oğurlamaq istəyirəm. Bu dünyanın günü gündən niyə artır dərdi qəmi? Dövlətlərin arasından sərhədləri oğurlamaq istəyirəm. Axı, nə iş görmüşəm ki? Oğurluq da işdir bari. Mən anamın sifətinə vaxtsız düşmüş qırışları oğurlamaq istəyirəm. Bir insanı yıxmaq üçün ikisinin ülfətini, insanların ürəyindən hər kinini, nifrətini, yalanını, bundan ona, ondan buna satanları, iki sevən arasından o üçüncü adamları oğurlamaq istəyirəm. Baxın, araz axır, o taydan da insan baxır, bu taydan da insan baxır. Neçə milyon əzizimi, gözü yaşlı əzizimi, o həsrətli Təbrizimi oğurlamaq istəyirəm. İndi neçə dövlətlərdən məzlumların ah sarını, yad torpaqda yatıb qalan, əsrlərin arxasından qollarını çatıb qalan, Kərbaladan Füzulinin, Hələbdənsə Nəsiminin məzarını oğurlamaq istəyirəm. Müharibə deyənlərin saqqızını oğurlamaq istəyirəm. Nə gizlədək, bilir hamı, o da tutmaq istəyirlər bu cahanı. Qəlbim deyir, bir məsəli yadına sal, oğrudan oğruya halal. Prometey oğurlayıb insanlara verən odur. Lap qəzəbi düşsə belə, yerin mənə, göyün mənə, nə deyirsiniz, deyin mənə. Oğru olmaq istəyirəm, bəli, oğru olmaq istəyirəm, oğru olmaq istəyimlə, doğru olmaq istəyirəm. Çox sağ olun, Nübar xanım, çox təşəkkür edirik sizə bu gözəl şeir üçün. Buyurun, Taril müəllim, o qədər kövrəldim ki. Çox gözəl dedi, çox təsir elədi. Allah rəhmət eləsin Nüsrət Kəsəmənliyə. Bu onun şeiridir. Çox gözəl, çox. Abdülməlim, sizdə nəsə əlavəniz var idi, buyurun. Günəş çıxır, günlərlə şəfəq saçır. Hər tərəf işıqlı, isti və gözəl olur. Buna görə bircə dəfə də olsun şükr edib dəyərləndirmirik. Amma elə ki, azacıq yağış yağır, hamımız deyinib, gireylənirik. İnsanlara münasibətlər belədir. Bəzən insanlara vaxtında dəyər verə bilmirik. Bəzən də dəyər vermək istədiyimiz məqamda gecikmiş oluruq. Elə buna görə
Azərbaycan poeziyasının ölməz simalarından olan Cabir Novruz yazır ki, bir arzum var, ay adamlar, sizə deyim, sağlığında qiymət verin insanlara, yaxşılara sağlığında yaxşı deyin, sağlığında yaman deyin yamanlara. Yalnız yalnız sağ olanda hər kəs əsl qiymətini bilər onda. Bu sözlərim diz olmasa töhmət edin. Sizdən rica eyləyirəm milyon kərə şairlərə sağlığında hörmət edin. Sağlığında heykəl qoyun ölməzlərə. Gələcəyə çox da ümid bağlamayın. Sözünüzü sonralara saxlamayın. Zəhləm gedir sonralardan. Vaxtsız dinən zurnalardan, boş boğazdan, avaradan, toydan sonra nağaradan. Sağlığında sevindirin təmizləri. Siz həyatda bu amalla addımlayın, sağlığında ifşa edin xəbsləri. Satqınlara sağlığında satqın deyin. Tülkü deyin tülkülərə, aslan deyin aslanlara. Sağlığında qiymət verin insanlara. Hər kəs bilsin öz yerini necə sağdır. Bu pislərin həyatını qısaltmaqdır, yaxşıların həyatını uzatmaqdır. Bu nədəndir? Ölən kimi qəlbimizdə insanlara sevgi, hörmət aşıb daşır. Ölən kimi yaxşılar da yaxşılaşır. Yamanlar da yaxşılaşır. Çirkinlər də təmiz olur ölən kimi. Yadlar belə əziz olur ölən kimi. Xatirələr söyləyirik. Nekroloqlar qollayırıq. Hamısını ucdan tutma yaxşı deyib o dünyaya yollayırıq. Bu gecikmiş xeyir dua kimə gərək? Bundan məzarı böyüyəcək, ya öləmmi diriləcək? Xoşum gəlmir bu köhnəlmiş adətlərdən. Xoşum gəlmir bu sərdabə sevgilərdən, hörmətlərdən xoşum gəlmir. İstəmirəm vaxt vədəsiz şöhrəti mən. Bir an ömrü milyon qızıl ölüm gələ dəyişmərəm. Diri üçün iynə boyda hörməti mən, ölü üçün min heykələ dəyişmərəm. Düz deməsəm, onda məni bağışlayın. Üst tutaram uşaqlara, qocalara, cavanlara. Sağlığında qiymət verin insanlara. Yaxşılara sağlığında yaxşı deyin. Sağlığında yaman deyin yamanlara. Sağlığında qiymət verin insanlara, sağlığında qiymət verin insanlara. Eşq olsun sizə. Dördən də insanların, xüsusilə də sənət insanların gərək sağlığında qiymət verir. Bəli, sənət insanları kövrək olur. Bəli, çox incə qəlbli ruhlular, hissiyatlı olurlar. Bəli, doğrudan da elədir, Nübar xanım, insanlara gərək sağlığında qiymət verəsiniz. Mən elə insanlar tanıyıram ki, sağlığında ata-anasına dəyər vermirlər, sağlığında dost-tanışa dəyər vermirlər. Amma inanın ki, bəlkə sağlığında o insanın yanına belə getməyib, onu yad etməyib, onu şad etməyib. Amma öləndən sonra onun, biraz bu notlara toxunmaq istəmirəm, onun başdaşını mərmərdən qoyurlar. Mən belə insanları sevmirəm, mən belə insanlara belə insanlığı arzulamıram. Mən elə gəlir ki, elə Abdül müəllim demişkən, o şeirdə gözəl misralar var. Deyir ki, sağlığında qiymət verək insanlara. Sağlığında qiymət verək ki,
o sağlığında öz dəyərini, qiymətini bilsə, bəlkə də onun ömrü uzanar. Bəli, bəli, tamamilə doğrudur. Xüsusilə də ən qoca ata-anaları, tək qoca atana yox. Ayrı bir qonşunda haradasa bir tək tənha qoca insanlar var. Yaxdı yetim uşaqlar. Bu bayram ərəfəsində imkanı olan, hətta olmayanda qapısını döyüb, bir keçirə, bir hədiyə verirsən, onları sevindirirsən. Bilirsən necə gözəldir. O insanlar necə sevinir. Xüsusilə də valideynləri. Əlbəttə ki, rəhmətə gedəndən sonra neynirəm, quru torpaqda imarət mələdir. Sağlığında. O, öz adına eləyirək ki, yəni, həmən o, düz deyirsiniz, elə mən adamlar tanıyıram, hətta, bəli, heç anasına baxmayıb, öləndən sonra orada heykəl də qoyub. Bu, öz adına qoyur. O, anası üçün vaxtında eləyirdin də, anı bu. Bəlkə də gecə öləcəkdi, gecə vəfat eləyəcəkdi. Bəli, qiymət verir, çünki ömrü uzansın. Əgər sən bilsən ki, qarşında səni sevən insanlar, sənin sevdiyin insanlar sənə dəyər verir, ona görə sən deyirsən ki, mən bu insanların xətrinə yaşamalıyam. Bayaq bir söz qeyd elədiniz, Nübar xanım, siz dediniz ki, biz bayramlarda o insanları yad etməliyik, onları şad etməliyik. Amma əsas, önəmlisi mənə elə gəlir ki, budur ki, siz mənə razılaşarsınız, hər bir insan üçün hər bir gün bayramdır. Əgər biz bu dünyada yaşayırıqsa, bu bizim bayramımızdır. Bəli, tamamilə doğrudur. Sizin fikrinizdə hər gün sübh tezdən duranda demək lazımdır ki, bu gün mənim üçün bayramdır. Özün üçün gözəl aura yaradırsan və həmin günündə çox gözəl xoş gedir. Hər gün duranda, əvvəllər mən belə idim. Dururdum, vay, bunu mən necə eləyəcəm? Vay, bu problem necə? Vay, uşağını eləyəcəm? Vay, belə? Vay, anam eləyəcəm? Gördüm, öyle, o qədər ağırlıq gedir üstümdə. Elə birim kürəyimdə bir ton yük aparam. Amma indi axır vaxtlar bu Quran kitabların, bir çox belə dini kitabları oxuram, yaxud da kimisə dinləyirəm müdrik insanları və artıq mən ən böyük problemim də olanda süb tezirən duram, deyirəm şükür dərgahıma, ilahi, hər şey gözəldir və hər şey. İnanın ki, o qədər yüngüllüyünə keçir və hər günümüz doğrudan da bir bayramdır. Elə fürsətdən istifadə edeyim, valideynlərdən söhbət düşmüş üçün. Öz anama salamlar deyirəm, onun bayramını təbrik eləyirəm. Çox sağ olun, çox sağ olun. Bayramını təbrik eləyirəm. Allah onu bizim üstümüzdən əsqi eləməsin. Ana dedi, mənim də anam 2 ildir pastil xəstəsidir, insultdir. Nə yeyir, nə danışır. Dua eləyib bu bayram günü, mənim anam da sağalsın, dursun ayağa və mənim də bacımın ad günüdür bu mart ayında, bacım kifayətin, onun da ad günü təbrik eləyirəm. Təbrik eləyirəm. Bəli, onun da qızına, nəvəsinə bir təzə nəvəsi olub, Allah onu xoşbaxt diləsin, xoş günlər arzulayaq, bütün əzizlərimizə, bütün tamaşaçımıza, bütün xalqımıza xoş, gözəl günlər arzulayın. Belə bir gözəl firavan dövlətdə yaşayırıq və həmişə həyatımız axarlı, gözəl keçsin. Mən də bu təbriklərə qoşuluram. Elə fürsət düşmüşkən, dedi Tünzalə xanım, mən də elə fürsət düşmüşkən məni belə gözəlləşdirib sizin qarşınıza və bizim dəyərli izləyicilərimizin qarşısına göndərən Jalə xanıma, saç ustası, Zeyma xanıma makiyaja görə təşəkkürlərimi bildirmək istəyirəm. Xırdalan şəhəri Mehdi Hüseynzadə küçəsi 23 A-da yerləşən Zəhra Gözəllik Salonuna öz dərin təşəkkürlərimi bildirəm bu gözəl saç düzümü və makiyajım üçün Jalə və Zeyma xanıma. Siz də əziz və hörmətli Xırdalan şəhər sakinləri özəl və gözəl görsəlmək istəyirsinizsə, Zəhra Gözəllik Salonuna müraciət edin. Qeymimə görə isə Ağcabədi şəhərində yerləşən Gəlinlik Dünyası Gözəllik Salonuna öz dərin təşəkkürlərimi bildirirəm. Mənsurə xanımı elə buradan qucaq dolusu salamlarımı çatdırıram. Öpürəm onu, bağırıma basıram, bayramlarını təbrik edirəm. Əziz və hörmətli Ağcabədililər, siz də özəl və gözəl qeymək istəyirsinizsə, Gəlinlik Dünyası Gözəllik Salonuna müraciət edin. Elə bizim əməkdaşımız oradan mənə işarə eləyir ki, studiyamıza tort gəlib. Toson Şirinlər Şirniyyat Evi Xırdalan şəhərində yerləşir, 25-ci məhəllə, Mehdi Hüseyn küçəsi 81 A-da. Bir zənglə tort evinizdə də ola bilər.
Əziz və hörmətli qonaqlarım, elə verilişimizin bu məqamlarında gözəl müğənnimiz Tünzarə xanımdan bir musiqi eşidək. Çox sağ olun. Mən də xalq artisti gözəl müğənnimiz Niyaməddin Musayevdən bir gözəl musiqi bahar gələndə.
çıxar, yarın gözəl olarım. Yuxusu ərişə çıxar, yarın gözəl olarım. Oy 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 əminə, məni salma qəminə. Oy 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 əminə, məni salma qəminə. Səni mən çox sevinəm, imanıma dinimə. Mən səni çox sevinəm, imanıma dinimə. Xanımlar və cənablar, yeni ili yeni mənzildə keçirməyə arzusundasınızsa, seçiminiz Xırdalan şəhəri Heydəliyev prospekti 263-də yerləşən Nuray Haz MTK olsun. İnşa olunmuş 16 mərtəbəli kompleksimizdə 1-2-3 otaqlı mənzillər sizi xəyalınızdakı evə qovuşdurub rahatlığınızı təmin edər. Nuray Haz MTK sərfəli qiymətlərlə, faizsiz 2 illik kreditlə, ilkin ödənişi 30% olmaqla sizə yeni ev almaq şansı yaradar. Diqqət, Nuray Haz MTK yeni il ərəfəsində sərfəli güzəştlərlə sizin yolunuzu gözləyir. Yeni evlənməyə hazırlaşan cütüklər, gözəl günlərinizi Nuray Haz MTK-da reallaşdırmağa dəyər. Nuray Haz MTK almağa, yaşamağa dəyər. Otaq qapılarının seçimi zamanı ilk əvvəl qapının hansı üslubda olmasına qərar vermək lazımdır. Klassik qapılar və ya modern qapılar. Xırdalanda yerləşən bizim salonda siz müxtəlif çeşiddə, müxtəlif rəngdə, müxtəlif stildə, müxtəlif ölçüdə, müxtəlif materiallardan hazırlanmış, xarici istehsalı olan ev qapıları arasından özünüzə ən münasib olanını seçə bilərsiniz. Klassik otaq qapıları sadəcə otaqlar arası sədr rolunu oynamır. Onlar həm də interyerin əvəz olunmaz bir parçasıdır. Ona görə də otaq qapılarının sifarişi zamanı materialların keyfiyyətinə xüsusi nəzarət etməlisiniz. Bina, ev, ofis, villalarınızın qapılarını bizdən alın, yüksək keyfiyyətdən razı qalın. Odur ki, yolunuzu düşünmədən Xırdalanda yerləşən ev qapılarından salın. Əziz və hörmətli izləyicilərimiz, siz Dünya TV efirində fərqli verilişindəsiniz. Bizim reklamlara ayrıldıq və həmən qayıtdıq sizin qarşınıza, sizin evlərinizdəyik. Bugün yəqin ki, indi verilişimizin bu məqamlarında, televiziya qabağında əyləşmişsiniz, çay qabağınızda bizim maraqlı söhbətlərimizə qulaq asırsınız, dinləyirsiniz bizi.
Çünki fərqlilər hər zaman demişəm, fərqliyə baxırlar. Halay qrupu, elə mən Halay qrupun müğənni solisti Vüqara söz vermək istəyirəm. Biz də öz növbəmizdə bizi izləyən tamaşaçılarımızı salamlayırıq. Hər vaxtınız xeyirli olsun. Fərqli verilişinə baxırsınız. Fərqli verilişi xanım, çox sağ olun bizi dəvət etdiyiniz üçün bu verilişə. Biz də Halay qrupu adından sizə öz təşəkkürümüzü bildiririk. Yəni mən də qısaca da olsa qrupumuzu təqdim eləyim. Bizim qrupumuzun gözəl sənətkarı davulçu Qadir Maxtalıdır. Nərman əmimizdir, ağsaqqal sənətkarımızdır. Öz zurna havaları ilə öz sözünü demişdi Nərman müəllim. Saz, necə deyək, türk sazı ifaçımız Faik qardaşımızdır. Çox gözəl sənətkardır. Özü də təhsil verir, müəllimdir. Bizim Halay qrupu, mən də Vüqar Həsənli, özüm həm sintezator ifaçısıyam, həm müğənnilik edirəm. Arada sırada bəstəkarlıq da edirəm. Mənim də gözəl Azərbaycana vətənpərvər marşlarım yazılıbdır. Verişimizin sonunda isə Nərman müəllimin ifasında gözəl bir ifa eşidəcəksiniz. Verişimizi qaçırmayın, sonuna qədər izləyin. Mən isə bizim dəyərli qonaqlarımızın yanına gedim, söhbətlərimizi davam edeyim. Əziz qonaqlarım, bugün biz şeirdən, sənətdən danışdıq. Şeirə çox üstünlük verdik, çünki o qədər sinə dolu mənim qonaqlarım oldu ki, bugün mən heç çox söhbət eləyə bilmədim. Ona görə dedim, elə bugünkü verilişimiz şeirə, sənətə həsr eləyək. Bizim efirimizə ayrılan vaxt gəlib sona çatır. Siz də bizim dəyərli izləyicilərimizə son söz olaraq fikirlərinizi söyləyin. Buyurun, sağollaşın bizim izləyicilərimizlə. Dəyərli yazarımız Seyran Səxavət yazır ki, söz insanı Allaha aparan ən müqəddəs yoldur. Sözü qoruyun ki, Allah da sizi qorusun. Allah elimizi, obamızı, millətimizi qorusun. Sağ olun. Kanalımızı sizə təşəkkür edirəm. Xalqımı da salamlayıram. Xoşbəxt, gözəl yaşasınlar, ruzlu, bərəkətli yaşasınlar. Mənim bir dostumun şeiri var. Bəzən mənə cavan qızlar sevgi məktubu yazanda o şeiri deyirəm. Odlama qəlbimi odlu baxışla, söndürə bilməzsən qarla, yağışla. Bağışla, gözəl qız, məni bağışla. Hər kəsin öz eşqi, öz qisməti var. Nə sən günahkarsan, nə mən günahkar. Hələ çox cavansan, şux həyatlısan, bahar nəfəslisən, quş qanatlısan. Mən yorğun piyada, sənsə atlısan. Eşqimiz bir yerdə tutar mı qərar? Nə sən günahkarsan, nə mən günahkar. Sevirsən, sev məni, səssiz səmirsiz. Qoy dilə düşməsin məhəbbətimiz. Vaxtında dünyaya gəlməmişik biz. Birimiz payızıq, birimiz bahar. Nə sən günahkarsan, nə mən günahkar. Çox sağ ol, Təril müəllim. Mən bir daha sizlərə təşəkkür edirəm, Anfisə xanım, şəxsən sənə və bütün Dünya TV əməkdaşlarına təşəkkür edirəm. Bütün tamaşaçılarımıza da yenə də salamlarımı deyirəm. Hər birinizə bir daha təşəkkür edirəm. Çox sağ olun gəldiyiniz üçün. Allah sizi var eləsin. Sizin də bayramlarınızı təbrik edirəm. Hər şey hər zaman ürəyinizcə, qəlbinizcə olsun. Əziz və hörmətli izləyicilərimiz, siz Dünya TV efirində fərqli verilişində idiniz. Bir verilişin də sonuna gəlib çatdıq. Allaha əmanət olun, özünüzü qoruyun. Bu il, bu bahar, bu Novruz bütün elimizə, obamıza xoş diləkləri ilə, xoş sevgi ilə gəlsin. Halay qrupunun ifasında gözəl bir musiqi ilə verilişimizi yekunlaşdırırıq. Sağ olun, sağlıqla qalın.